defnedim neca. İlahi defnedim neca. Özenlerimle yârimi İlahi defnedim neca. Özenlerimle yârimi Mezara tavşıram gerek Gece eylemem nigarimi Bismillahirrahmanirrahim Esselamu aleyki eyyetuhas siddiqatuh şehide Esselamu aleyki eyyetuhar radiyatul merdiyye Esselamu aleyki eyyetuhal faziletuz zekiyye Esselamu aleyki أيتها الهوراء الإنسية السلام عليك أيتها التقية النقية السلام عليك يا فاطمة الزهراء ويا قرة عين الرسول السلام عليك يا فاطمة الزهراء يا بنت رسول الله سلام عزيز و değerli izleyiciler. Bildiğiniz kimi Fatimiyye günleridir. Bu münasibetle yenidən hər birinizə dərin hüzünlə başsağlığı veririk. Keçən verilişimizdə dəyərli qonağımız, xanımın şəxsiyyəti, kimliyi, Həzrəti Siddiqi Tahirə Salamullah Əleyhanın mənəvi məqamı barəsində geniş izah verdi. Suallarımızı cavablandırmaq üçün ruhani hacılar qardaşımız yenidən bizim qonağımızdır. Salam hacı, xoş gördük sizi. Bismillahirrahmanirrahim, salamun aleykum. Allah çox şükür, Allah tövfiq verdi yenidən Əyyam-ı Fatimiyyə münasibətinə qurduğuz bu verilişdə iştirak eləyək. Mən də öz növbəmdə təsliyyət deyirəm xanımın şəhadət günlərin. Hacı, bu sualla sizə müraciət etmək istərdim ki, Peyğəmbərdən sonra nə baş verdi? Peyğəmbərin rəhlətindən az müddət keçməsinə baxmayaraq, yeganə yadigarı olan Fatimə-i Zəhra salamullahi əleyhanın ümmətin, müsəlmanların rəftar tərzi bu oldu. Peyğəmbərdən sonra nə baş verirdi? Keçən dəfə xanımın şəxsiyyəti barəsində danışdıq və xanımın məsum bir insan olduğunu dedik ki, Həzrəti Zəhra Peyğəmbər qızı olmaqla yanaşı, Allah tərəfindən seçilmiş, Allah tərəfindən məsum qərar verilmiş bir xanım idi. Ona görə rəftarları belə Allah maraqları üzərində qurulmuşdu. Peyğəmbərdən sonra baxanda görürük Həzrəti Zəhra ki, Peyğəmbər zamanında əziz, Allah tərəfindən seçilmiş və Peyğəmbərin alimə adlandırdığı, Peyğəmbərin ehtiram elədiyi bir xanım. İmam Həsən dili ilə desək, gecələri ibadət mehrabında əyağı şişən bir xanım. Salman dili ilə desək, evdə xidmətində, hətta geyim tərzində tam zahidanə, tam abidanə həyat yaşamış bir xanım. Peyğəmbərdən sonra görürük, cəmiyyətdə görünür və öz siyasi, ictimai fəaliyyətin həyata keçirdir. Sual verdiniz ki, Peyğəmbərdən sonra nə baş verdi? Bəllidir ki, hadisələr Peyğəmbərin rəhləti ilə başlamadı. Peyğəmbər əgər cəmiyyətdə bu hadisələri törədən insanlar tərəfindən dünyəvi bir rəhbər yox, ilahi bir rəhbər kimi tanınsaydı, bu hadisələr də qabağa gəlməzdi. İslam dünyası Peyğəmbərdən sonra bu böhranı yaşamazdı. Peyğəmbərdən sonra bəzi insanlar ki, tarixdə bəlli insanlardılar, bunlar qəbilələrinin xeyrinə çalışaraq Peyğəmbərin dünyavi bir rəhbər olduğunu hesab eləyib ki, dün Peyğəmbər sadəcə ibadət məsələlərində, sadəcə fikhi məsələlərdə Allah tərəfindən göndərilib insanların hidayətin, insanların həyat tərzin təmin etmişdi. Peyğəmbər dünyadan gedəndən sonra bunlar fikirləşdilər. Dünyavi rəhbəriyyəti idarə etməni hər kim olsa öhdəsinə götürə bilər. Ona görə bunlar Səqifə adlı bir yerdə cəmləşdilər. Peyğəmbərin o paç bədəni hələ dəfn olunmamış, Peyğəmbərin quslu verilməmiş, Peyğəmbər
kəfən edilməmiş, bunlar öz məqsədlərinin arxasıca ki, hakimiyyəti, xilafəti, rəhbəriyyəti ələ keçirsinlər, Səqifə adlı bir yerdə yığışıb, özləri üçün rəhbər təyin eləmək fikrinə gəldilər. Həzrət Zəhra salamullahi əleyha Peyğəmbər qızı olaraq, Allahın məsum qərar verdiyi bir insan olaraq, Həzrəti Zəhra kənardan bu hadisələri müşahidə eləyib və bunlar Həzrəti Zəhraya ağır gəldi. Ki, necə 23 il əziyyətdən sonra, necə insanların hidayəti üçün hər bir əzab əziyyətə qatlaşan Peyğəmbərin rehlətindən sonra, hələ bu Peyğəmbər dəfn edilməmiş artıq, xət artıq yol öz istiqamətindən çıxmaqdadır. Buna görə Həzrəti Zəhra salamullahi əleyha o pak qadın, o iffətli qadın, o abidə qadın, bu xanım ki günlərin ibadətlə keçirdirdi və Allah rizayətindən başqa heç bir amalı yox idi. Dünənə qədər əgər Allah rizayətin ibadətdə, orucda, fəqirlərə yetişməkdə, ailəsinə xidmətdə görürdüsə, bu gün Peyğəmbərdən sonra vəzifəsin cəmiyyətdə vəzifəsin haqq olan imamdan və Peyğəmbərin Allahın təyin elədiyi, təsdiq elədiyi bir rəhbərin müdafiəsində görüb cəmiyyətə çıxdı. Peyğəmbərdən sonra nə baş verdi? Peyğəmbərdən sonra Peyğəmbərin cigər quşəsi olan, Peyğəmbərin əlin öpdüyü, Peyğəmbərin əyağına qalxdığı, Peyğəmbərin öz yerində oturtduğu, Peyğəmbərin Əbuha fədaha dediyi, Peyğəmbərin Ummu Əbiha atasının anası adlandırdığı, atasının fəda olduğu deyə xitab etdiyi bu xanım cəmiyyətdə Peyğəmbər maraqların müdafiə eləmək qərarına gəldi. Bəzən məsciddə çıxışı ilə, bəzən Mədinə qadınların məsələdən agah eləməklə, bəzən əlindən alınmış, qəsb olunmuş haqqın geri qaytarmaq üçün, fədəkin uğrunda mübarizəsi üçün cəmiyyətə çıxdı və haqların tələb eləməyə məşğul oldu. Peyğəmbərdən sonra bir sözlə desək, Allah xəttində, hidayət xəttində hərəkət edən bu tohid qatarının büdrədiyini gördükdə, bu qatarı yenidən öz xəttinə qaytarmaq üçün, döndərmək üçün özün cəmiyyətə atdı Həzrəti Fatimə. Tarixdə baxanda heç kim bunu inkar eləyə bilməz. Bütün tarix kitabları yazıblar. Xanımın Peyğəmbərin rehlətindən öz şəhadətinə qədər həyatı tam necərançılıqla keçdi. Və maraqlı burasıdır, xanım bu necərançılıqları, bu narahatçılıqları bizə çatdırmaqda, tarixə çatdırmaqda və insanlara bəlləndirməkdə maraqlı idi, məqsədli idi. Özü bilərəkdən bunları cəmiyyətin gözü önündə həyata keçirdirdi ki, tarixin yaddaşında Peyğəmbər qızının necərançılıqları qalsın. Amma nələr necəran eləyirdi Fatiməni? Fatimə vəzifələrin həyata keçirtmək üçün ilk növbədə həmin Fatimə ki, Allah Rəsulun atasın çağırmaqda belə Rəsulallah xitabın deyə xitab eləyirdi. Ora qədər Allahın buyurduqlarına əməl etməyə diqqətli idi. Fatimə həmin qadın idi ki, Qədirxumda hüzuru var idi. Həmin qadın idi ki, Qədirxum hadisəsi yadında idi. Hələ yadında idi ki, Peyğəmbər buyurdu, Mən kuntu mola, fəhaza əliyyum mola. Allahümmə vali mən vala, vənsur mən nəsərə, vəxzul mən xəzələ. Bunları Peyğəmbərin dilindən eşitmişdi. Fatimə, Peyğəmbərdən sonra özün bu hədisin bir nümunəsi olaraq görürdü. Onda ki, Peyğəmbər buyurdu, Vali mən vala, vənsur mən nəsərə. Hər kim Allah Əliyə yardım eləyənə yardım elə, Əliyinin vilayətini qəbul eləyənə özün vilayət ver, Əliyini sevəni sən sev, Əliyini rəzil eləyəni sən rəzil et. Fatimə bunları görəndən sonra özünə vəzifə bilirdi ki, Peyğəmbərdən sonra
meydana gəlsin, Həzrət Əmirin vilayətindən müdafiə eləsin. Fatiməni nicaran eləyən məsələ Qədirxum nemətinin Səqifə batlağında batması idi. Fatimə gözəl bilirdi ki, Qədirxumda əgər Allah buyurdusa, İnləm təfəl fəmə bəlləxtə risalətə. Əgər dediyimizi insanlara çatdırmasan, bura qədər risalətin heçə bərabərdir. Fatimə bilirdi ki, Əlinin vilayəti Allahın istəyidir. Əlinin vilayəti Peyğəmbərdən sonra Əlinin xilafətə gəlməsi, Peyğəmbərin canişini olması, Peyğəmbərin kürsüsündə oturması Allah Peyğəmbərinin dininin yaşaması deməkdir. Fatiməni narahat eləyən Peyğəmbər xəttinin öz məsirindən çıxması və Əlinin vilayətinin kölgə arxasında qalması. Səqifədə yığışıb Peyğəmbər xəttinin öz məsirindən çıxarılması idi. Fatimə buna görə bu yolda əlindən gələni elədi. Fatimə məsciddə belə tam heysiyyətin, tam şəxsiyyətin ortalığa qoyub, xəlifələrlə üz-üzə gəlib Həzrət Əmirin haqqını müdafiə eləməkdə çəkinmədi. Hətta bir yerə qədər ki, bu yolda bəzən təhqir belə olunurdu. Onda ki, haqqaniyyətin sübut eləmək üçün sübutlar gətirirdi, dəlillər gətirirdi, fədəki belə əgər ortaya gətirmişdisə Həzrəti Fatimə, fədəklə belə bunları divara sıxmışdısa, fədəklə belə bunların səhv olduqların sübuta yetirirdisə, Fatimə məsciddə danışandan sonra xəlifə Fatiməyə dedi, sübutum var bu sözə. Dedi, bəli, kimdir? Əli. Gülümsədi, təni ilə Fatiməyə dedi, yalancının şahidi ilə yanında olar. Bir qadın ki, Allah onu bəyənmişdi. Bir qadın ki, fəzilətində deyiblər, Peyğəmbərin şəhadətindən sonra neçə gün ki yaşadı, ixtilaflıdır indi, 75 gün ya 95 gün, bu yaşadığı 95 gün ərzində Cəbrail Fatimənin evinə get gəlilədi. Cəbrail Fatiməni nigarançılıqdan çıxartmaq üçün Fatimənin evinə get gəlilirdi. Bu bir fəzilətdir, ancaq Ulul Əzm Peyğəmbərlər Cəbraili görməyə müvəffəq olublar. Bir fəzilətdir, biz hətta imamların barəsində bu əqidədə, bu etiqatda deyilik. Amma Fatimə bu adam idi, Cəbrail evinə get gəlilirdi. Fatimə o adam idi, Peyğəmbər əlini öpürdü. Bu Fatimənin sözünün müqabilində xəlifə Fatiməyə bu sözü deyəndə, Əsma binti Umeys kənardan dilləndi, Əbu Bəkr, sən Fatimə ilə belə danışırsan, deyir, bu sözü deyəndə elə bil insanlar qəflət yuxusundan ayıldılar. Hamı birdən Fatimənin kimliyi yadlarına düşdü. Peyğəmbərin həyatı boyunda Fatimə şəxsiyyəti gözlərinin qabağına gəldi ki, Fatimə kimdir? Fatimə həmin adamdır ki, Peyğəmbər qapısının önündən keçəndə salam verib, Əhl-i Beytimə salam olsun deyib Fatimənin qapısından keçirdi. Fatimə cəmiyyətə çıxmaqla bəzən bu yolda Həzrət Əmirin müdafiəsində təhqirləri belə özünə qəbul elədi. Bəzən ağlamaqla nigarançılıqların zahirdə bildirməklə Məhmud ibn Lübeyd deyir, Bəqinin kənarında gördüm Fatimə oturub, evladları da kənarında. Hey ağlayır hönkürtü ilə. Yaxınlaşdım, dedim Fatimə, səni ağladan səbəb nədir? Dedi, məni iki səbəb ağladır. Biri atam Rəsulullahın dünyadan getməsi, biri Əlinin həqqaniyyətin əlindən alınması. Məhmud ibn Lübeyd dedi, Fatimə, insanların atası dünyadan gedəndə tez yaddan çıxır. Sənin atan bir şəxsiyyət idi, əzasını tək sən saxlamadın. Bütün şəhər, bütün İslam dünyası atıva əza saxladılar. Sən nədən atıvın dünyadan getməsinə, behişdə getməsinə, nədən bunlar səni bu qədər narahat edir? Amma qaldı Əlinin vilayətinə, Əlinin həqqaniyyətinə, nəcə Peyğəmbər möhkəm tapşırmadı Əlinin barəsində? Nəcə Peyğəmbər dəlillərlə
hər tərəfli əlinin vilayətin tapşırıb, təsdiqləyib sonra dünyadan getmədi. Deyir, bunu deyəndə Fatimə başını qaldırdı, dedi, Məhmud ibn-i Lübeyd, Qədirxum hadisəsindən daha güclü, möhkəm dəlil istəyirsən ki, Allah Peyğəmbər vasitəsilə insanlara əlinin vilayətin, əlinin canişinliyin, əlinin xilafətin insanlara tapışırdı. Məhmud ibn-i Lübeyd dedi, xanım, bəlkə insanların yadından çıxmışdı. Əli özü gedərdi insanların qapısına. Gedərdi, haqqın tələb eləyərdi, insanlara xatırladardı, insanların yadına salardı bu məsələni. Bu sözləri deyəndə Əzədə Fatimə başını qaldırdı, dedi, Məsəlul imam, məsəlul kəbə, tuqta və la təti. İmamın misalı Kəbə misalıdır. Necə Kəbənin başına dolanırlar, imamın da başına dolanmalıdırlar. Kəbə necə insanların xidmətinə gəlmir, imam da insanların xidmətinə gəlməli deyil. İmam Allah tərəfindən seçilmiş bir insan, insanların dünyasını və insanların ahirətini abad eləmək üçün, insanların xeyirlərin, insanların məsləhətlərin onlara çatdırmaq üçün insanların ixtiyarında qoyulmuş bir şəxsiyyət. İnsanlar imamın arxasıca getməlidirlər. Fatimə, Həzrət Əmirin həqqaniyyətin bura qədər tanıyırdı ki, bu məsum insan heç də Həzrət Əmirə olan məhəbbəti, heç də Həzrət Əmirdən olan müdafiəsi bir qadının öz həyat yoldaşından müdafiəsi deyildi. Əgər Peyğəmbər Fatimə barəsində dedisə, Allah Fatimənin rizayəti ilə razı olar, Allah Fatimənin qəzəbi ilə qəzəblənər. Peyğəmbər əgər Fatimənin rəftarlarını təsdiqləmişdirsə, biz görürük Fatimə, Peyğəmbərdən sonra Əlinin haqqaniyyətin, yəni insanların haqq imamının əllərindən çıxmasına bu qədər narahat idi ki, hətta Həzrət Əmiri beyət üçün məscidə belə aparanda, Salman deyir, gördüm Fatimə məscidin qapısında dayanıb, deyir, əmim oğlu sağ-sağlam bu məsciddən çölə çıxmayana qədər mən bu yerimdən tərpənməyəcəm. Fatimə, onda ki gördü Həzrət Əmir gəlir, Həzrət Əmirə olan ifadələri, Həzrət Əmirə olan ehsasatı belə bir qadının öz həyat yoldaşına olan ehsasatı ifadələri deyildi. Həzrəti Fatimə, Əli əleyhissalamı görən kimi dedi, Ruhi li ruhi kəlfida, nəfsi li nəfsi kəlviqa, ruhum ruhuva fəda olsun, canım canıva qurban olsun. Bunlar Həzrəti Fatimənin öz imamının müqabilində, öz imamından Peyğəmbərin, Allahın tərəfindən sifariş olunmuş, təyin olunmuş bir dənə rəhbərin yolunda özün qurban verməsi və rəhbərin haqqaniyyətin yolunda çalışması demək idi. Həzrəti Fatiməni narahat eləyən ən mühüm və başlıca səbəb Allah Peyğəmbər dininin öz həqiqi yolundan çıxması idi. Amma bunun izahında Həzrəti Zəhranı narahat eləyən başqa səbəblər də var idi. Yəni, açıqlayırdı insanlara ki, və insanlara bəlli eləyirdi ki, insanları başa salırdı ki, bu vilayətin əldən çıxması ilə məni başqa şeylərdən narahat eləyir. Məsələn, təfriqə məsələsi. Həzrəti Zəhranın sözlərinə baxanda görürük, buyurur, İmamətuna əmanən lil furqə. Bizim imamətimiz, yəni mənim tərəfində olduğum, mənim mübarizəsinə qalxdığım Həzrət Əmirin bu imaməti insanların ixtilafdan, təfriqədən əmanda olmasına səbəbdir. Həzrəti Zəhra o günlər hamıdan daha artıq başa düşürdü ki, bu gün bu başlanğıcda yeni əyaq tutmuş İslamın öz həqiqi yolundan çıxması insanları hansı ixtilafa aparacaq? Hələ onda ki, məzhəb söhbəti yox idi, onda ki, firqələr söhbəti yox idi. Bu məsələ Həzrəti Zəhranı narahat eləyirdi. Həzrəti Zəhra buralarına nigaran idi. Bilirdi əgər burada təməl əyri qoyulsa, burada təməl səhv qoyulsa, axıra qədər insanlar necə əvvəldə öz ağıllarına uyğun rəftar elədilər, bundan sonra da hərə öz ağılına uyğun
bir firqə yaradıb insanları öz arxasıca çəkəcək. Cənazəsin gətirmişəm, cənazəsin gətirmişəm, gecə ilə görməsin biri, nihan qala bu şəhərdə, həmişə qəbrinin yeri. Acabdır ölməyib qalın, bu qəm dəmür təzadirin. Nəhan edim, gedim necə, budur zəşah varmi, bu dərdə yox dur. Alim dərsə müsəlmanların gələcəkdə qarşılaşacaqları ixtilafları belə Həzrəti Zəhra görürdü. Və buna görə əlindən gələni elədi. Hətta Mədinə qadınlarının bir-bir sorağına getdi. Və ya yanlarına, ziyarətinə gələn Mədinə qadınların məsələdən agah eləyirdi. Bəzən onlara həmli ilə, bəzən ürək yanğısı ilə. Məsələn, onlara deyirdi, siz əgər qabağa durub öz imamınızdan, qabağa durub Allah və Peyğəmbərinin sizin üçün seçdiyim bəyənib onu xilafətə gətirsəydiniz, gələcəkdə başınıza gələn məsələlər başınıza gəlməzdi. Sizi haqq yola aparardı. Sizin həqiqi xeyirlər üzü sizə çatdırardı. Və heç vaxt özü üçün nəsə əldə eləməzdi. Beytul maldan belə özü üçün götürmədən hamısını sizlər üçün xərcləyərdi. Digər məsələ ki, Həzrəti Zəhranı narahat eləyirdi, dinin, vəhyin arxa plana düşməsi idi. Müraciətində, danışığında belə görürük insanlara deyir, nə oldu siz Allah kitabımı unutdunuz? Siz Peyğəmbərin bizim barəsində dediklərimi unutdunuz? Olmaya özünüzə başqa bir kitabı hakim qərar vermişsiniz. Hətta Fədək uğrunda mübarizəsində belə, görürük Qurana istinadında, Allahın kitabın önə çəkməsində, hər bir əzaba əlindən gələn hər bir şeyi eləyirdi ki, Allahın kitabı olan vəhidə heç bir dəyişiklik edilməsin və insanları vəhiyə tabi olmağa, Allahın kitabına tabi olmağa dəvət eləyirdi və bu etirazlarla bildirirdi ki, sizlər Allah kitabını kənara qoymuşsunuz. Siz Allah kitabına əməl etsəydiniz, Allahın sizə məsləhət gördüyü insanlar xasıysan gedərdiniz. Digər məsələ ki, Həzrəti Zəhranın nicaran eləyirdi və danışıqlarında, xütbələrində biz bunu görürük. Həzrəti Zəhranın gələcəkdə düşən müharibələrdən, gələcəkdə düşən qanlardan, başına gələcək haqsızlıqlardan xəbər verməsidir. Həzrəti Zəhra Mədinə qadınları ilə danışığında onlara deydi ki, bu gün fəsadın təməli qoyuldu. Onda ki, Həzrət Əmir evdə oturdu. Onda ki, Səqifədə yanlış insanları xilafətə seçdilər. Mədinə qadınlarına buyurdu, bu gün fəsadın təməli qoyuldu. Artıq siz hazır olun. Heyvanlarınızdan belə süt əvəzinə bundan sonra qan, zəhər çəkməyə hazır olun. Artıq sizə rəhm eləməyən qılıncların havada oynamağına hazır olun. Buna hazır olun ki, hakimiyyətdə olanlar sizə sizin haqlarınızdan çox az bir miqdarın sizin ixtiyarınızda qoyacaqlar. Buna hazır olun ki, sizə hökumət eləyən insanlar sizin icazəniz olmadan, sizlə məsləhətləşmədən sizin haqlarınızı, sizin mallarınızı özləri istədiyi kimi xərcləyələr, özlədi istədikləri yerdə xərcləyələr. Bula günləri Həzrəti Zəhra görürdü. Peyğəmbərdən sonra qərarlı idi ki, o ahın aləsi, o necarancılığı qeydə alınsın, tarixin səhvələrinə düşsün və bir gün insanlar
Yaşayanda bu günləri, Mədinə qadınlarına bu sözləri deyəndə Həzrət Zəhra buyurdu, bir səhvə düçar oldunuz ki, bunun nəticəsini sizdən sonraki insanlar görəcəklər. Əlbəttə, çox da çəkmədi. Bəni Üməyyənin etdiyi zülümlər, Həccac ibn Yusifi Səqəfinin etdiyi zülümlər, ondan keçəndən sonra Kərbəla hadisəsi, Bəni Əbbasın hakimiyyətə gəlib etdiyi zülümlər. Bunlar hamısı Həzrəti Zəhranın və ya hələ Həzrət Əmirin zamanında baş vermiş cənglər, Cəməl döyüşü, Siffeyn döyüşü. Bunlarda belə Həzrəti Zəhranın sözü öz həqiqətini tapdı. Həzrəti Zəhranı nigaran eləyən məsələlər bunlar idi. Həzrəti Zəhranı nigaran eləyən məsələlərdən biri, haqq yolunun tərəfdarlarının bu İxtilafı salanlarının ardıcılları ilə qarşı-qarşıya durub çəkəcəyi əzablar. İmam Sadiq əleyhissalam buyurur, Həzrəti Zəhra ölüm yatağında belə ağlayanda Həzrət Əmir səbəbin soruşdu ki, nədən ağlayırsan, nədir səni ağladan məsələ? Həzrəti Zəhra buyurdu, məndən sonra sənin başına gələnlərə ağlayıram. Məndən sonra evladlarımın başına gələnlərə ağlayıram. Həzrəti Zəhranı buraları narahat eləyirdi ki, necə mən yaşadığım, içində olduğum bir cəmiyyətdə, gözümün qabağında bir səhvə düçar olurlar ki, nəticəsi Allahın kitabının tətil olmasıdır. Nəticəsi Allahın vəlisinin kənarda qalmasıdır. Nəticəsi qılıncların havada oynaması, qanların tökülməsi, zalim hakimlərin məzlum xalqa hakim olması və onların haqqın talan eləməsidir və öz evladlarının, haqq tərəfdarlarının haqq yolunda qana batmasıdır. Həzrəti Zəhra bunları açıq-aşkar gördüyü bir mühitdə, açıq-aşkar gördüyü bir zamanda əlindən bir şey gəlmirdi. Mədinə qadınlarına xitabında belə dedi. Bu sözləri deyəndən sonra dedi, neynəmək olar? Korsuz bunları görmürsünüz. Neynəmək olar, istəmədiyiz şeylərə sizi məcbur eləyə bilmirik. Bunları deyəndən sonra, bunları görəndən sonra Həzrəti Zəhranın əlindən gələn məsələ bir dənə şey idi. Hey gecə gündüz ağlasın. O qədər ağlasın ki, Mədinə cəmaatı şikayət eləsinlər Həzrət Əliyə ki, ona denən, ya gündüzlər ağlasın, ya gecələr. Biz nə gecə yata bilmirik, nə gündüz yata bilmirik. Bu necərançılıqların tarixə səbt eləməklə əlindən gələn elədi ki, bunları bu yoldan çəkindirsin, başa salsın ki, sizin bu təməlin qoyduğunuz səhv binanın axırı uçuruma gedir. Bunları başa sala bilməsə də Həzrəti Zəhra öz vəzifəsini yerinə yetirmiş oldu. Allah müqabilində, Allahın Peyğəmbərinin müqabilində, Allahın vəlisinin müqabilində əlindən gələn hər bir zəhmətə qatlandı. Həzrəti Fatimə-i Zəhra 18 yaşında dünyadan getdi. Yəni, burası belə elə sual kimi tarixin səhvələrində görünəndə ki, nə səbəb oldu 18 yaşında bu əzəmətdə İslam Peyğəmbərinin qızı dünyadan getsin? Həzrəti Zəhranın şəhadətinə səbəb olan sadəcə ürək yanğısı, ümmətin duçar olduğu yanlışlıqları düzəltmək üçün özün qurban verməsi oldu. Həzrəti Zəhra özün haqqın, ədalətin şəhidi qərar verdi. Haqq olan imamın müdafiəsində öz canın qurban verməklə bəşəriyyətə, tarixə bunu çatdırmaq istədi ki, həqiqi Allah yolunun yolçuları tapılsa, onlar bunu başa düşsünlər ki, həqiqi Allah yolunun imamı, doğru xəttin rəhbəri Əli ibn Əbi Talibdir və onun haqq olan evladlarıdırlar ki, özündən sonra 11 evladı ki və Hüccət ibn Həsən ki, bugün qeybətdədir. Haqq olan imamlardırlar ki, həqiqət yolunun ardıcılları, həqiqət yolunun susuzları, həqiqət yolun getmək istəsələr, haqq yolun getmək istəsələr, Həzrəti Zəhra özün qurban verməklə haqq yolun bəşəriyyətə göstərdi. Hacı, dəvətimizi qəbul etdiyiniz üçün xanım barəsində maraqlı məlumatlar, xanımın şəhadətə yetməsinin səbəbləri barəsində,
Ümumiyyətlə, xanımın şəhadətinə səbəb olan amillər barəsində maraqlı açıqlamalara görə sizə dərin minnətdarımızı bildiririk, sizə təşəkkür edirik. Əstəğfurullah, siz sağ olun dəvət etdiyiniz üçün və iftixardır, şərəfdir Siddiqə-i Tahirə Həzrəti Zəhra Salamullah Əleyhanın barəsində danışmaq. Allaha şükürlər olsun, Allah bu tofiqi verdi, xanımın barəsində neçə kəlmə danışdıq. Dəyərli izləyicilər, bununla da xanımın şəhadəti ilə bağlı verilişimiz sona çatdı. Diqqətinizə görə minnətdarım. Yaralı dilbərim oya, həyali həmsərim oya, həyali həmsərim oya, qanadı zülmülən sına, qanadı zülmülən sına, gözəl kəbutərim oya, gözəl kəbutərim, yaralı dilbərim oya, yaralı dil. Həyali həmsərim, həyali həmsərim oyan, həyali həmsərim, qanadı zülmülən, qanadı zülmülən sına, qanadı zülmülən, gözəl kəbutərim, gözəl kəbutərim oyan, gözəl kəbutərim. ستاره سحر چمی، ستاره سحر چمی، بنای بات مفادم، بنای بات مفادم، ام اغلوی یمان جنی، ام اغلوی یمان جنی، gözündən atma Fatimə, gözündən atma Fatimə, qulaq as, qulaq as. Qalıbdı qızlarım mələ, qalıbdı qızlarım mələ, aman diyatma Fatimə,